Sentyabrın 12-dən 13-ünə keçən gecə sərhəddə baş verənlər bir daha Ermənistanın sülhə necə hazır olduğunu və Brüsseldəki danışıqlara necə yanaşdığını göstərdi. Ona görə də Azərbaycan təhlükəsizlik zonası yaratmaqla Ermənistanın təxribatlarına son qoya bilər. Ermənistanın baş nazir tərəfindən kimlərə zəng olunduğunu, kimlərə hesabat verildiyini müşahidə etdik. Regionda marağı olan qüvvələr Ermənistandan istifadə etməklə onu Azərbaycana qarşı təxribatlar törətməyə sövq edirlər. Bu təxribat Ermənistan çox ciddi və hər tərəfli hazırlışmışdı. Bu sözləri Real Təhlil və İnformasiya Mərkəzinə müsahibəsində millət vəkili Cavid Osmanov dedi. Əslində bu növbəti dəfə onun göstəricisidir ki, Ermənistan tərəfi sülh müqaviləsini imzalamğa hazır deyil. Onlar buna sönə əngellər törədirlər, maneələr törədirlər və dezinformasiyalar yaymaqla da Ümumi prosesə kölgə salmağa çalışırlar ki, göyəki Azərbaycan da Azərbaycan tərəfi ə, Ermənistan dövlət sərhəddini silahlı qovəllərimiz tərəfindən keçibdir. Ermənistan ərazisinə daxil olmuşuq. Göyəki Ermənistanın mülki əhalisini biz hədəf almışıq. Bu yalnız və yalnız dezinformasiyadır. Bu 44 günlük vətən müharibəsində ə, Ermənistan tərəfindən ə, Azərbaycan dincə halisini vurduqları üçün onlar haqqında dünya iqtisadiyyatı tərəfindən formalaşmış fikri tamamilə yanlış yönə yönətməyə çalışırlar və güyə ki Azərbaycan tərəfi də belə əməllər törədirlər. Digər bir tərəfdən isə görsənən ondan ibarətdir ki, konkret nəticəyə gəlmək ondan ibarətdir ki, Ermənistan tərəfi revanşist meyllərlə yaşayırlar. Ermənistan tərəfi əldə olunmuş razılıqlara istər 10 noyabr 2020-ci il tarixli əldə olunmuş razılıq, istərsə də Brüsseldə əldə olunmuş razılıqları əngəllətməyə çalışırlar, maneələr törədirlər və Azərbaycanla su müqaviləsini imzalamağa qarşı çıxırlar. Azərbaycan ordusu sərhətiyəni bölgədə delimitasiya olunmayan bir sıra mühüm strateji mövqelərə və yüksəkliklərə nəzarəti tam təmin edib. Ermənistan ərazisindən keçən bir sıra strateji kommunikasiyalar da vizual və atəş nəzarətinə götürülüb. Həmçinin Azərbaycan Ermənistanın bu illər ərzində özünü necə apardığını çox gözəl bilir. Millət vəkili Naqib Həmzayev təxribatı belə şərh etdi. Baş vermiş bu təxribatın müəyyən səbəbləri var, müəyyən versiyaları var. Ehtimal olunur ki, Ya Paşinyan e, daxili auditoriya üçün bunu edibdi və yaxud revanşist qüvvələr Paşinyanın Azərbaycanla yaxınlaşma siyasətini dəstəkləmirlər. Onlar bu cür təxribatları törətməklə yenidən münaqişəni alovlandırmaq və e, Paşinyanın devrilməsinə nail olmaq istəyirlər. Və yaxud da xarici qüvvələr bu cür təxribatların törədilməsini, yəni xarifdə yaşayan yaspara revanşist qüvələrlə birlikdə bu cür təxribatların törədilməsini dəstəkləməklə xalqı paşinyana qarşı qaldırmaq istəyirlər. Çünki faktiki olaraq sonuncu seçkilərdən biz ə, əmin olduq ki, Ermənistan xalqı ə, müharibə istəmilər və bu səbəbdən də onlar paşinyana səs vermişdilər və bu cür təxribatları paşinyanın ayağına yazmaqla xalqı paşinyana qarşı qaldırmaq istəyirlər. Bütün bu versiyaların ə, hər üçündə də faktiki olaraq Ermənistan təxribatı ortadadır bütün baş vermiş bu hadisələrə görə məsuliyyəti Ermənistan tərəfi daşımaqdadır. Azərbaycanın başqa dövlətin ərazisini işğal etmək niyyəti yoxdur, lakin onun sərhədlərinin təhlükəsizliyini təmin etmək üçün ən qətiyyətli tədbirlər görüləcək. Erməni tərəfinə qətiyyətli cavab verildi və təxribat davam edərsə cavab da gecikməyəcək.